Bugün sabah rayon məhkəməsində Azadlıq Radiosu, Meydan TV, Azərbaycan saatı ilə bağlı proses keçirilir. Prosesdə bu televiziyaların və internet resursların bağlanması gündəmə gəlib. Deməli, biraz bundan öncə məhkəmə prosesi başa çatıb. Azadlıq İnfonun etibarnamə əsasında nümayəndə Səməd Rəhimli bugün həmçinin Azadlıq İnfoya qarşı Rabitə Nazirliyinin ərizəsi əsasında xüsusi icraat qaydasında məhkəmə işinə baxıldı və məhkəmə 1 maya təxirə salındı. Təxirə salmanın səbəbi 2 dənə idi. Ərizə və ona əlavə olunan sənədlərin bizə verilməməsi və Rabitə Nazirliyinin nümayəndəsinin etibarnamə gətirməməsi. Buna görə təxirə salındı proses elektron təhlükəsizlik mərkəzi nümayəndəsi etibarnamə gətirməmişdi. Bu iki səbəbə görə təxirə salındı. Birinci gün saat 3-də məhkəmə davam etdirilir. Siz necə hesab edirsiniz? Yəni nəticə nə ola bilər? Böyük ehtimalla yəni əleyhimizə çıxası gözləntidə o istiqamətdədir. Amma yəni ki proses olanda prosesdən sonra nəticələr biləsiniz. Nəyə görə bu addım atılıbdır Azadlıq İnfoya qarşı? Tək Azadlıq İnfo deyil, bütün təhlükəsizlik saytlarla bağlıdır. Nəyə görə deyəndə biz ümumiyyətcə bilirik ki, belə bir qanunvericilik qəbul olundu və o qanunvericilikdən sonra belə bir addım atıldı. Yəni, o qanunvericilik səlahiyyət verdiyi üçün Rabitə Nazirliyi bu addım atdı. Ümumi bu ifadə azadlığından bağlı Azərbaycanda davam edən tendensiyanın davamıdır. Olsun.